Salam əziz müəllimlər. Bizim bugünkü dərsimiz biologiya fənninə həsr olunur. Biz bu gün Ayda Rzayevanın təqdimatında ekologiya və seleksiya bölmələrinə dair müxtəlif test tapşırıqlarının izahı ilə tanış olacağıq. Salam Ayda xanım. Salam, hər vaxtınız xeyir. Ayda xanım, qeyd olunan mövzulara dair müəllimlər hansı dərsliklərdən olan mövzulara diqqət yetirməlidirlər? Qeyd olunan mövzularımız ekologiya və seleksiya mövzularıdır. Ekologiya bölməsi əsasən 9, 10 və 11-ci sinif dərsliklərimizdə, seleksiya bölməsi isə 11-ci sinif dərsliyindədir. Aydındır. Məlumat üçün çox sağ olun. Buyurun, test tapşırıqlarının izahına keçə bilərik. Suala baxırıq. Sxemdə verilənlərə əsasən düzgün fikirləri seçin. Sual sxem əsasında yazılmış bir sualdır və gördüyümüz şəkil, sxem dərsliyimizdə olan bir şəkildir və bu şəkildə gördüyümüz kimi X, Y və yəni müəyyən hissələr X, Y və Z ilə qeyd olunub. Tapşırığı həll eləmək üçün, düzgün variantı müəyyən etmək üçün əvvəlcə biz X, Y və Z-i müəyyən etməliyik. Şəkilə əsasən, sxemə əsasən Y-ə diqqət eləsək, Y-dən ox otlayan heyvanlara doğru qoyulmuşdu. Yəni Y ilə otlayan heyvanlar qidalanır. Deməli biz buradan bilirik ki, Y ot bitkiləridir və yaxud da həmçinin burada göstərilir ki, Y günəş enerjisindən istifadə edir. Buna əsasən də müəyyən edə bilərik ki, Y fotosintez edici canlıdır və yaxud da bitkilərdir. Digər hissədə ot yeyən heyvanlarla qidalanır Z. Əgər ot yeyən heyvanlarla qidalanırsa, təbii ki, bu ət yeyən heyvanlardır. Yəni Z-i də müəyyən edirik, ət yeyən heyvanlardır. Həmçinin mikroorqanizmlər və saprofitlər bildiyimiz kimi bütün üzvü qalıqları minerallaşdıran, çürüdən orqanizmlərdir. Qida zəncirində biz buna redusentlər də deyirik və bu proseslər zamanı alına bilər karbon qazı, su və yaxud da müəyyən duzlar və beləliklə sxem əsasında biz müəyyən etdik ki, Y avtotrof bitkilər, Z ət yeyən heyvanlar, X-in yerinə isə karbon qazı, su və yaxud da duzları qeyd edə bilərik. Suala gəldikdə isə birinci hissədə X karbon qazı ola bilər. Qeyd etdiyimiz kimi mikroorqanizmlərin həyat fəaliyyəti nəticəsində karbon qazı ayrıla bilər. Yəni bu düzgün fikirdir. İkinci hissədə Y parazit canlıdır. Qeyd elədik ki, Y fotosintez edici bitkilərdir, yəni produsentlərdir. Bu parazit ola bilməz. Deməli ikinci fikir yanlışdır. Üçüncüdə Z ikinci dərəcəli konsumentdir. Z ət yeyən heyvanlardır. Ət yeyən heyvanlar qeyd etdik ki, ot yeyən heyvanlarla qidalanır. Yəni qida zənciri kimi baxsaq, burada Y produsent, ot yeyən heyvanlar birinci dərəcəli konsument, Z isə, yəni ət yeyən heyvanlar isə ikinci dərəcəli konsument kimi qeyd eləyə bilərik. Yəni üçüncü fikir də burada doğrudur. Dördüncü fikrə gəldikdə isə Y birinci dərəcəli konsumentdir. Bir daha deyirik, Y burada avtotrof bitkilərdir, yəni fotosintez edicilərdir. Konsument ola bilməz. Bu fikir yanlışdır. Z çoxhüceyrəli heyvan ola bilər. Z ət yeyən heyvanlardır. Təbii ki, bu da çoxhüceyrəli heyvan ola bilər. Beləliklə bu sualın cavabı, yəni düzgün fikirlər 1, 3, 5, yəni E variantıdır. Növbəti suala baxırıq. Üzərlərinə 4 milyon kilojoule günəş enerjisi düşən ot bitkilərini ot yeyən heyvanlar yemişlər. Ot yeyən heyvanları yeyən canavarların orqanizminə bu enerjinin minimum nə qədəri keçəcəkdir? Belə məsələlərin həllində ilk növbədə qida zəncirini yadımıza salırıq və qida zəncirində bildiyimiz kimi bir halqadan digər halqaya 5-20% enerji keçir. Təbii ki, 5-20% enerji keçirsə 80-95% enerji itkisi olur burada. Həmçinin qida zəncirinin birinci halqasını təşkil edən produsentlər günəş enerjisindən enerji mənbəyi kimi istifadə edirlər və günəş enerjisinin fotosintez edici orqanizmlər, bitkilər 1%-ni istifadə edirlər. Yəni məsələmizi həll eləmək üçün biz canavarların orqanizminə keçən enerjini hesablamaq üçün verilənlərə əsasən ilk növbədə produsentlərə keçən, yəni fotosintez zamanı mənimsənilən enerjini tapırıq və bitkilər günəş enerjisini qeyd etdik ki, 1%-ni istifadə edirlər. Məhz buna əsasən 4 milyonun 1%-ni tapırıq. Bu 40 min kilojoule enerji eləyir. Yəni 40 min kilojoule enerji bu qida zəncirinin birinci halqasında produsentlərin istifadə etdiyi enerji olacaq. Produsentlərlə qidalanan ot yeyən heyvanların orqanizminə isə məsələnin şərtində verildiyi kimi minimum enerji keçib, yəni 5% enerji keçib. Ona görə də 40 minin 5%-ni hesablayırıq. Yəni 2000 kilojoule enerji ot yeyən heyvanların orqanizminə keçib və ot yeyən heyvanlarla da canavarlar qidalandığına görə yenə də sonrakı halqaya minimum enerji keçib, yəni 5%, yəni 2000-in də 5%-ni hesablayırıq. Bu da eləyir 100 kilojoule enerji. Və məsələnin cavabı olur 100 kilojoule enerji, yəni D variantı. Növbəti suala diqqət eləyirik. Euler-Venn diaqramını tamamlayın. Euler-Venn diaqramında təbii və süni biogeosenozlar verilir və verilənlərə əsasən müəyyən etməliyik ki, hansı xüsusiyyət Euler-Venn diaqramının hansı hissəsində qeyd olunmalıdır. A-da qida zənciri mövcuddur. Qida zənciri təbii ki, hər ikisi biogeosenozdur, canlılar var burada. Hər ikisində trofik əlaqələr var. Ona görə də məhz ümumi xüsusiyyət kimi Euler-Venn diaqramının ikinci hissəsinə qeyd edirik. B-də daha davamlı sistemdir. Müqayisə etdikdə təbii biogeosenoz süni biogeosenozla müqayisədə daha davamlıdır, daha növ sayı daha çoxdur. Süni biogeosenoz isə insanlar tərəfindən yaradılır, daha davamsızdır, növ sayı daha azdır və ümumi xüsusiyyət kimi götürdükdə isə qeyd etdiyimiz kimi hər ikisi biogeosenozdur, hər ikisində qida zənciri mövcuddur, hər ikisi biosferə aiddir. Ona görə də verilənlər içərisində məhz təbii biogeosenoza aid olur B və C, yəni daha davamlıdır, növ sayı daha çoxdur. Ümumi xüsusiyyət kimi burada qida zənciri mövcuddur, biosferə aiddir. Süni biogeosenoza aid olan hissə isə daha azdır. Məhz buradan cavabı alırıq. Cavab olur D variantı. Bu sual qida zəncirinə aid olan bir məsələdir. Verilmiş qida zəncirində ikinci dərəcəli konsumentə 40 kilojoule enerji keçərsə, produsentin malik olduğu enerjini hesablayın. Qida zəncirində enerjinin minimal itkisi şəraitində. Gördüyümüz kimi qida zənciri burada verilibdir. Qida zəncirində 4 halqa var. Birinci halqa bitki, ikinci halqa cırcırama, üçüncü qurbağa, dördüncü halqa isə balıqdır. Yəni məsələnin şərtində verilənlərə əsasən İkinci dərəcəli konsumentə 40 kilojoule enerji keçərsə, biz qida zəncirinə əsasən ikinci dərəcəli konsumenti müəyyən etdikdən sonra produsentdə olan, yəni bitkidə olan enerjini hesablaya bilərik. Məsələnin həlli zamanı qeyd etdiyim kimi qida zəncirinin 4 halqasını müəyyən edirik. Təbii ki, hər bir qida zəncirinin birinci halqasını produsentlər, bitkilər, əsasən avtotrof orqanizmlər təşkil edir. Avtotrof orqanizmlərlə qidalanan ikinci halqada olur. Bunlar birinci dərəcəli konsumentlər olur, hansı ki, məsələdə verilən birinci dərəcəli konsument cırcıramadır. Cırcırama ilə qidalanan üçüncü halqada olan qurbağa olur ikinci dərəcəli konsument. Məhz məsələnin şərtində də qeyd olunub ki, ikinci dərəcəli konsumentə 40 kilojoule enerji keçərsə, deməli 40 kilojoule enerji qurbağaya keçən enerjidir. Məhz buna əsasən biz produsentdə olan enerjini hesablayıb tapırıq. Və bir daha yadımıza salırıq ki, qida zəncirində bir halqadan digər halqaya enerji 5-20% keçir, 80-95% itir. Təbii ki, minimal itki deyilirsə, burada 80% itkidən gedir söhbət. 80% enerji itirsə, deməli bir halqadan digərinə 20% enerji keçmiş olur. Bu məsələnin həllini az öncəki məsələdən fərqli olaraq tənasüblə deyil, belə, yəni fərqli şəkildə daha asan yolla qeyd eləmişəm. Baxırıq, əgər ikinci dərəcəli konsumentə 40 kilojoule enerji keçibsə, deməli bu qida zəncirində ikinci halqada olan, yəni birinci dərəcəli konsumentin malik olduğu 20% enerjidir. Ona görə də biz tənasüblə də yaza bilərik. Yəni 40 kilojoulumuz 20%-dir, x-imiz 100%-dir və yaxud da bildiyimiz kimi 20% hər hansı bir ədədin 5də 1-idir. Birbaşa 5-ə vurmaqla ondan öncəki halqada olan enerjini tapa bilərik. 40-ı 5-ə vuraraq biz ikinci qida halqasının, qida zəncirinin ikinci halqasında olan canlıdakı enerjini hesablayırıq. Bu eləyir 200 kilojoule və 200-ü də 5-ə vuraraq birinci halqada, yəni produsentlərdə olan enerjini tapırıq. Olur 1000 kilojoule. Və beləliklə məsələnin həlli cavabı olur 1000 kilojoule, yəni B variantı. Digər sual qrafiklər əsasında yazılmış bir sualdır. Qrafiklərdə x və y-in yerinə yazmaq olar. Gördüyümüz kimi iki fərqli qrafik verilib və bu qrafikdə birinci qrafikdə biokütlənin miqdarı artır, digər qrafikdə biokütlənin miqdarı azalır. Yəni diqqət eləyirik burada verilənlər içərisində hansında biokütlə artır, hansında azalır. Buna əsasən düzgün variantı tapa bilərik. Ümumilikdə götürdükdə biokütlə quruda ekvatorlardan qütblərə doğru getdikcə biokütlə azalır. Yəni yer kürəsində ən çox biomüxtəliflik, biokütlə ekvatorda olan canlılarda olur. Dağların zirvələrindən endikcə biokütlə artır. Qurudan qütblərdən ekvatora doğru getdikcə biokütlə artır. Dağların zirvələrinə qalxdıqca biokütlə azalır. Torpaqda dərinlik artdıqca biokütlə azalır. Yəni bir ümumiləşmə aparsaq, ekvatordan qütblərə doğru getdikcə azalır, qütblərdən əksinə ekvatora doğru gəldikcə artır. Həmçinin biz bunu biologiyada deyirik, şaquli zonalıq artdıqca, yəni hündürlük artdıqca biokütlə azalır. Əksinə burada qeyd etdiyimiz kimi dağların zirvəsindən endikcə əksinə biokütlə artacaq. Torpağın biokütləsinə gəldikdə isə torpaqda dərinlik artdıqca torpaqda biokütlənin azalması müşahidə olunur. Və qeyd etdiyimiz kimi biokütlənin artmasını birinci qrafikə qeyd edirik. Hansı ki burada B və C variantlarında verilib, X-a uyğun gəlib. Azalması isə A, D, Y-də verildiyinə görə məhz cavab variantımız olur A variantı. Bu sualda cədvəldə qarğıdalı və arpa bitkilərinin böyüməsinin temperaturdan asılılığı verilib. Cədvəldə verilənlərə əsasən uyğunluğu müəyyən edin. Cədvəldə iki müxtəlif bitki, qarğıdalı və arpa bitkisi verib və tapşırığın şərtinə uyğun olaraq bitkilərin böyüməsinin temperaturdan asılılığı verilibdir. Və yadımıza salırıq, hər hansı bir amilin həyat üçün əlverişli intensivliyi optimal intensivlik və yaxud da optimum adlanır. Yəni cədvəldə optimum göstərilib. Bu o deməkdir ki, qarğıdalı bitkisinin böyüməsi ən intensiv baş verər 37-44 Selsi temperaturunda və yaxud da arpa bitkisində 25-31 temperatur aralığında daha intensiv böyüyər. Minimum və maksimum da qeyd olunub və verilənlərə əsasən müəyyən edirik, yəni verilən xüsusiyyətlərin hansı bitkiyə aid olmasını müəyyən edirik. A-da müsbət 40 Selsidə daha intensiv böyüyər. Qeyd etdiyimiz kimi daha intensiv böyüməsi optimum bildirir. Yəni optimum intensivlik hansı bitkidə müsbət 40 Selsi kimi götürülə bilər. Cədvələ baxırıq, qarğıdalı bitkisinin optimumu 37-44 Selsidir. Deməli, qarğıdalı bitkisi müsbət 40 Selsidə daha intensiv böyüyər. Yəni müsbət 40 Selsi temperatur qarğıdalı bitkisi üçün optimum intensivlik hesab edilə bilər. Yəni A-da verilən fikir məhz qarğıdalı bitkisinə uyğundur. B-də müsbət 2 Selsidə məhv olar. Məhv olur, bilirik ki, minimum və maksimumdan kənara çıxma hallarında artıq bu canlı məhv olur, yəni böyüməsi dayanır və müsbət 2 Selsidə qarğıdalıda minimum 5-10 Selsidir. Yəni 5-dən 4-dür, 3-dür, 2-dir. Artıq bu temperaturda bu bitki böyüməsi dayanır və məhv olur. Ona görə də müsbət 2 Selsidə məhv olma məhz qarğıdalı bitkisinə aiddir. C-də müsbət 46 Selsidə böyüməsi zəifləyər. Müsbət 46 Selsidə ümumiyyətlə arpa bitkisi maksimumu 37-dir. Yəni 38-39 bu temperaturlarda artıq bu bitkinin böyüməsi dayanır və məhv olur. Ona görə də müsbət 46 Selsidə böyüməsi zəifləyər dedikdə bu fikir qarğıdalı bitkisinə uyğundur. Çünki onun maksimumu 44-50 Selsidir. D-də müsbət 2 Selsidə böyüməsi zəifləyər. Baxırıq, qarğıdalının minimumu 5-10 Selsidir. Ona görə də müsbət 2 Selsidə ümumiyyətlə qarğıdalı bitkisi məhv olacaq. Arpada isə minimum 0-5 Selsi olduğuna görə artıq bu fikri biz arpa bitkisinə aid edə bilərik. E variantında isə müsbət 15 Selsidə daha intensiv böyüyər. Bir daha qeyd edirik, daha intensiv böyümə optimum intensivlik deməkdir və burada verilən hər iki bitkinin birinin qarğıdalıda 37-44, arpada isə 25-31 Selsi olduğuna görə müsbət 15 Selsini heç birinin optimumuna aid edə bilmərik və cavab variantımız olur D variantı. Digər suala diqqət eləyirik. Euler-Venn diaqramında uyğunsuzluğu müəyyən edin. Euler-Venn diaqramında fərdi və kütləvi seçmə verilmişdir və verilən xüsusiyyətlər Euler-Venn diaqramının müəyyən hissələrinə qeyd olunub. Biz bu verilənlərə əsasən uyğunsuzluğu müəyyən etməliyik. Birinci fikirdə metodiki seçmə zamanı aparılır. Metodiki seçmə və yaxud da biz buna seleksiyada şüurlu seçmədə deyirik. Metodiki seçmənin fərdi və kütləvi seçmə forması var. Yəni hər ikisinə aid olan bir fikirdir. Birinci fikir ona görə də məhz Euler-Venn diaqramının mərkəzi hissəsində qeyd olunmalıdır. Bu düzgün uyğunluqdur. İkinci hissədə heteroziqotların sayı kəskin azalır. Heteroziqotların sayı kəskin azalır. Bu fərdi seçməyə aid olan bir xüsusiyyətdir. Hansı ki, kütləvi seçmə zamanı heteroziqotluq artır, nəslin genotipi nəzərə alınmır, çarpaz tozlanan bitkilərə tətbiq edilir. Fərdi seçmədə isə homoziqotluq artır, nəslin genotipi nəzərə alınır, özündə tozlanan bitkilərə və heyvanlara tətbiq olunur. Yəni bu verilənlərə əsasən müqayisə edərək uyğunsuzluğu müəyyən etməyə çalışırıq. Qeyd etdiyimiz kimi heteroziqotların sayı kəskin azalır. Bu fərdi seçməyə aid olan bir xüsusiyyətdir və Euler-Venn diaqramında da məhz düzgün olaraq qeyd olunubdur. 3-də nəslin genotipi nəzərə alınmır. Bu qeyd etdiyimiz kimi kütləvi seçməyə aid olan bir fikirdir. Euler-Venn diaqramında isə məhz mərkəzi hissədə qeyd olunduğuna görə bu uyğunsuzluq hesab olunur. 4-də homoziqotların sayı azalır. Homoziqotların sayı kütləvi seçmə zamanı azalır. Qeyd etdiyimiz kimi kütləvi seçmə zamanı heteroziqotluq artır, homoziqotluq azalır. Yəni dördüncü fikir kütləvi seçməyə aiddir. Məhz düzgün olaraq Euler-Venn diaqramında qeyd olunub. 5-də çarpaz tozlanan bitkilərə tətbiq edilir. Bu kütləvi seçməyə aid olan bir fikirdir. Euler-Venn diaqramında isə fərdi seçməyə aid olan hissəyə qeyd olunub. Ona görə bu da uyğunsuzluq hesab olunur. 6-da qarşıya yeni formaların yaradılması məqsədi qoyulmur. Bu ümumiyyətlə kor təbii və yaxud da şüursuz seçməyə aid olan bir fikirdir. Yəni Euler-Venn diaqramında qeyd olmamalıdır. Yanlış olaraq qeyd olunub və bunu da uyğunsuzluq kimi götürə bilərik. Beləliklə Euler-Venn diaqramında uyğunsuzluq 3, 5 və 6-cı fikirlər olur. Cavab olur E variantı. Digər suala diqqət edirik. Düzgün kəsişmələri müəyyən edin. Sualda döllü turp kələm hibridi verilmişdir və sxemdə A və C döllü turp kələm hibridinə aid olan fikirlər kimi qeyd olunub. B və D isə döllü turp kələm hibridinə aid olmayan fikir kimi qeyd olunmuşdur. Baxırıq verilən fikirlərə. A mərkəzi hüceyrəsinin xromosom dəsti 4N-dir. Bildiyimiz kimi döllü turp kələm hibridini ilk dəfə Karpechenko almışdı və bitkilərdə, həmçinin də heyvanlarda uzaq hibridləşmə zamanı alınan hibridlər olur dölsüz. Məhz bu dölsüzlüyün səbəbi homoloji xromosom cütünün olmamasıdır. Yəni hibridlərdə valideyn formalar fərqli olduğuna görə məhz diploid hibridlərdə meyoz birin profazasında homoloji xromosom cütü olmadığından meyoz bölünmə pozulur. Məhz bu səbəbdən də belə hibridlər dölsüz olur. Məhz dölsüzlüyün aradan qaldırılmasını turp kələm bitkisinə tətbiq edən Karpachenko olmuşdu. Birinci hissədə qeyd olunduğu kimi mərkəzi hüceyrəsinin xromosom dəsti 4N-dir. Mərkəzi hüceyrə bitkilərdə somatik hüceyrə ilə eyni olur. Yəni bu döllü turp kələm hibridinin xromosom yığımı 4N-dirsə, təbii ki, onun mərkəzi hüceyrəsi də 4N olacaq. Yəni A düzgün fikirdir və bu sxemdə də məhz müsbət işarəsi ilə qeyd olunub, məhz bu hibritə aid olan fikirdir. Bunu götürürük. İkinci hissədə B Karpachenko tərəfindən alınmışdır. Döllü turp kələm hibridi Karpachenko tərəfindən alınıb, lakin sxemdə B mənfi işarəsi ilə qeyd olunub. Yəni bu Döllü turp kələm hibridinə aid olmayan fikir olmalıdır. Burada isə əksinə aid olan fikir olduğuna görə biz bunu da götürmürük. 3-də C yarpaq hüceyrəsinin nüvəsində xromosom sayı 18 olur. C baxırıq, sxemdə döllü turp kələm hibridinə aid olan bir xüsusiyyətdir. Döllü turp kələm hibridinin qeyd etdiyimiz kimi xromosom yığımı 4N-dir. Dölsüz 2N olur. Dölsüzlük aradan qaldırıldıqdan sonra 4N olur və turp və kələm hər birinin haploid xromosom yığımı 9 olduğu halda diploid xromosom yığımı 18 olur. Dölsüzlük Karpachenko metodu ilə aradan qaldırıldıqdan sonra isə alınan ziqotun xromosom yığımı 36 olur və belə bitkinin yarpaq, kök, gövdə hüceyrələrin hər birinin nüvəsində 18 deyil, 36 xromosom olur. Yəni 4N olur. Ona görə də məhz üçüncü fikir yanlış fikirdir, yəni uyğun gəlmir. 4-də isə D poliploiddir. Təbii ki, döllü turp kələm hibridi poliploid formadır, lakin sxemdə mənfi işarəsi ilə qeyd olunduğuna görə bunu da götürmürük. Cavab olur yalnız 1. Yəni D variantı. Digər suala diqqət eləyirik. Şəkildəki bitkiyə aid olan əlamətləri seçirik. Bir də alma növüdür. Belfler Kitayka Michurin tərəfindən mentor üsulu ilə əldə edilmiş bir sortdur. Əlavə olaraq yadımıza sala bilərik ki, seleksiyada bitkilərdən yeni sortlar, heyvanlardan yeni cinslər, mikroorqanizmlərdən isə yeni ştamlar alınır. Ona görə də Belfler Kitayka növ deyil, sort olaraq biz qeyd edirik. Yəni birinci fikir yanlışdır. 2-də Michurin almışdı. Bu düzgün fikirdir. 3-də alma sortudur. Az öncə qeyd elədik. Seleksiyada bitkilərdən yeni sortlar alınır. Bu da düzgün fikirdir. 4-də toxumla çoxaldıqda əlamətləri itir. Bu da düzgün fikirdir. Çünki bu hibridlər heteroziqot olur və toxumla çoxaldıldıqda getdikcə nəsildən nəslə keçdikcə əlamətləri itir. 5-də yalnız sarı belflerin əlamətlərinə malikdir. Bu yanlış fikirdir. Çünki belfler Kitayka sarı belflerlə Kitaykanın çarpazlaşmasından alınır. Dad keyfiyyətinə görə belflerin əlamətlərini, soyuğa davamlılığına görə isə Kitaykanın əlamətlərini daşıyır. Burada yalnız sözünə görə biz bunu da düzgün hesab etmirik. 6-da isə bu hibridlər heteroziqotdur. Təbii ki, hibridlərin əksəriyyəti heteroziqot formada olur. Yəni düzgün fikirlər olur 2, 3, 4, 6, B variantı. Növbəti tapşırığa baxırıq. İki müxtəlif diploid bitkinin qametində xromosom sayı 8 və 12-dir. Bu bitkilərin çarpazlaşdırılmasından alınan hibridin dölsüzlüyü Karpachenko metodu ilə aradan qaldırılarsa, yumurta hüceyrəsində və kök hüceyrəsinin nüvəsində xromosom sayı minimum neçə olar? Bildiyimiz kimi hibridləşmə zamanı alınan hibridlər dölsüz olur və bu dölsüzlüyün aradan qaldırılması üçün Karpachenko metodundan istifadə edilir və Karpachenko metodundan istifadə zamanı bir daha qeyd edirik ki, burada homoloji xromosom sayının artırılmasıdır. Yəni adi halda biz çarpazlaşma zamanı yumurta hüceyrə və qametlərin xromosom yığımı n olduğu halda Karpachenko metodu tətbiq edildikdə bunu 2 dəfə artırırıq. Yəni belə tapşırıqların həllində sadəcə qametlərin xromosom sayını toplamaqla alırıq birində 8, digərində 12 alırıq 20. Təbii ki, 20 xromosoma malik olan hibrid dölsüz olacaq. Karpachenko metodu tətbiq edildikdə isə bu 2 dəfə artırılır və alınan hibridin xromosom yığımı olur 40. Bizdən isə soruşulur ki, alınan hibridin yumurta hüceyrəsində yumurta hüceyrə canlının ziqotun xromosom yığımından 2 dəfə az olmuş olur. Yəni alınan bu hibridin xromosom yığımı 40-dırsa, yumurta hüceyrəsi 2 dəfə az 20 olur. İkinci hissədə isə kök hüceyrəsinin nüvəsində bu hibridin həm kök, həm gövdə, həm yarpaq hüceyrələrinin hər birinin nüvəsində 40 xromosom olur. Ona görə də məhz kök hüceyrəsində də 40 xromosom olur. Cavab olur B variantı. Bu sualda Barbara McClintocun ilk dəfə xromosom xəritəsini tərtib etdiyi bitkiyə aid deyil. Barbara McClintock ilk dəfə qarğıdalı bitkisinin xromosom xəritəsini tətbiq etmişdi. Yəni sualda bizdə qarğıdalı bitkisinə aid olmayan xüsusiyyət soruşulur. Verilən Variantlara diqqət eləyirik. Yəni müəyyən etdikdən sonra ki, bu məhz qarğıdalı bitkisidir, variantlara baxırıq. A variantında Vavilova görə mənşə mərkəzi tütün bitkisi ilə eynidir. Qarğıdalı bitkisinin Vavilova görə mənşə mərkəzi Mərkəzi Amerika hesab olunur. Mərkəzi Amerika qarğıdalı ilə yanaşı kakao, balqabaq, həmçinin də tütün bitkisinin mərkəzi hesab olunur. Yəni bu fikir doğrudur. B variantında meyvəsi bir toxumlu quru meyvədir. Qarğıdalı bitkisi bildiyimiz kimi taxıllar fəsiləsinə aid olan bir bitkidir. Taxıllar fəsiləsinə aid olan bitkilərin meyvələri dən meyvə olur. Dən meyvə də quru bir toxumlu meyvələrə aid edilir. Yəni bu fikir də düzgündür. C variantında Quliyev bu bitkinin seleksiyası ilə məşğul olmuşdu. Quliyev nəinki qarğıdalı bitkisi, həmçinin həm yonca, həm pambıq bitkisinin seleksiyasından da məşğul olub. Yəni bu da düzgün fikirdir. D variantında homoloji sıralar qanununa əsasən noxud bitkisində baş verən irsi dəyişkənlik bu bitkidə də baş verər. Homoloji sıralar qanununa əsasən irsi xüsusiyyətləri oxşar olan, eyni fəsiləyə aid olan bitkilərdə baş verən irsi dəyişkənliklər eyni olur. Burada qarğıdalı qeyd etdiyimiz kimi taxıllar fəsiləsinə aiddir. D variantında isə bizə verilir ki, əsasən noxud bitkisində baş verən. Noxud isə paxlallar fəsiləsinə aid olduğuna görə qarğıdalı taxıllar, noxud isə paxlallar, yəni fərqli fəsilənin nümayəndələridir. Ona görə də D variantında verilən fikir yanlışdır. Yəni noxudda baş verən irsi dəyişkənlik qarğıdalıda və yaxud da əksinə qarğıdalıda baş verən irsi dəyişkənlik noxud bitkisində rast gəlinmir, təsadüf edilmir homoloji sıralar qanununa əsasən. Yəni bizə lazım olan variant qarğıdalı bitkisinə aid olmayan variant D variantıdır. E variantına da baxaq. Küləklə tozlanan bitki olduğuna görə bu bitkiyə kütləvi seçmə tətbiq olunur. Bu da düzgün fikirdir. Baxmayaraq ki, qarğıdalı taxıllar fəsiləsinə aid olan bir bitkidir. Taxılların əksəriyyəti öz-özünə tozlanan bitkilərdir. Lakin qarğıdalı və çovdar digər nümayəndələrdən fərqli olaraq küləklə tozlanır, çarpaz tozlanır. Məhz buna görə də kütləvi seçmə bu bitkilərə də tətbiq olunur. Ona görə E variantı da olur düzgün fikir. Suallarımız bu qədər. Sertifikasiya imtahanında bütün həmkarlarıma uğurlar arzu eləyirəm. Diqqətinizə görə təşəkkür edirəm. Ayda xanım, geniş izahınıza görə biz sizə təşəkkür edirik. Ümid edirik ki, müəllimlər üçün faydalı bir resurs olacaq. Çox sağ olun. Buyurun. Əziz müəllimlər, bizim bugünkü verilişimiz bu qədər. Növbəti verilişlərdə görüşənə qədər.